Hər kəsə salam. Dəyərli musiqiçilər, dəyərli şagirdlər və nəzəriyyə öyrənmək istəyən hər kəs. Dərslərimi yararlanmağınız üçün bu dərslər paylaşımları başladıram. İlk dərsimiz musiqi səsləri olacaq. Keçək dərsimizə. Musiqi səsləri nədir? Duyduğumuz hər bir səs musiqi səsi ola bilməz. Quşların, bülbüllərin səsini eşidirik biz. Bu musiqi səsidirmi? Xeyr. Musiqi səsi iki hissəyə bölünür. Musiqi səsi və qeyri-musiqi səsi. Düzdür, o da musiqi səsidir, amma qeyri-musiqi səsi adlanır. Nəyə görə qeyri-musiqi səsi adlanır? Çünki biz nə ki ölçüyə sala bilirik, ölçüdə olur, ritminə uyğun ifa edə biliriksə, bu musiqi səsidir. İmitasiya edə bilərik, yamsılaya bilərik, amma biz onları musiqi alətində ifa edə bilmərik. Hər hansısa bir quşun səsin, yarpağın xışıltısın, yağışın yağmasını biz hansısa musiqi alətində ifa edə bilmərik. Çünki onlar 4 dənə fiziki xüsusiyyət var musiqi səslərin qeyri-musiqi səsindən fərqləndirən. Hansı ki, o 4 dənə fiziki xüsusiyyəti özündə daşımır. Buna görə də bunlar qeyri-musiqi səsləri kateqoriyasına daxildir. Yaxşı, bəs bu 4 dənə fiziki xüsusiyyət nədir ki, musiqi səslərin qeyri-musiqi səslərinə fərqləndirir? Nədir bunlar? 4 dənə fiziki xüsusiyyətimiz var. Səsin yüksəkliyi, səsin qüvvəsi, səsin ölçüsü və səsin tembri. 4 dənə fiziki xüsusiyyəti özünə daşıya bilir. Görək bu 4 dənə fiziki xüsusiyyət nədir? Necə yaranır? Səsin yüksəkliyi nədir? Səsin yüksəkliyi səsin zilliyi və bəmliyidir. Yəni necə? Biri var bəm səs, bəm səslənmə. Bəm səslənmədə nə cür olur? Dolğun, qalın, aşağı ton olduğu bəlli olur. İstənilən ifa alətində bunu duya bilirik. Zildə olmağı nədir? Zildə olmağı isə cingiltili, zərif, incə, yuxarı hissədən səsləndiyi bilinir yəni. Yüksəklik budur ki, zil və bəmdə olmasıdır səsin. Səsin qüvvəsi nədir? Hansı xüsusiyyətləri özündə daşıyır? Biraz da bundan danışaq. Səsin qüvvəsi adından da bəlli olur ki, bərk və ya yavaş, yəni möhkəm və yaxud yumşaq ifa edirik. İfa tərzində nə cür ifa edirik? Onu bildirir. Səsin ölçüsü isə səsin səslənmə müddətidir. Yəni ki, biz əgər əlimizi hər hansı bir nota vursaq, səsə vursaq, əlimizi tez qaldırsaq, səsin səslənmə müddəti qısa olacaq. Və yaxud əlimizi hər hansısa bir notun üzərində saxlasaq, həmin notun səslənmə müddəti uzun olacaq ki, bu da onun ölçüsünə aid olan xüsusiyyətidir. Səsin tembri isə çox sadədir və yadda qalandır. Səsin tembri səsin rəngarəngliyidir. Yəni fərqlənməyi, digər səslərdən, digər musiqi alətlərindən fərqlənməyidir, özünə məxsusluğudur. Məsəl üçün, istənilən bir aləti götürək, digər alətlə müqayisə edək. Onun səsi digər alətin səsi ilə, kamança ilə tarın səsi, tarla fortepian ilə səsi bir-birinə bənzəmir, fərqlidirlər onların səs tonları. Onların fərqlənməyinin səbəbi tembrləridir, səs tembrləridir. Nəzəriyyə dərsimizdən birinci mövzunun izahı bu qədər. Bəyəndinizsə fikirlərinizi bölüşməyi unutmayın.